tərəfsiz olsun. Prezidentimlə işin yoxdur. Söhbət edirik, işimiz söhbət edirik. Yəni işimiz manav. Sən burada bayaqdan reklam edirsən də prezidenti. Mən reklam eləmirəm. Mən deyirəm ki, mənim prezidentimə quşlayan özü elə quşdur. Mənim prezidentim mənim başımın tacıdır. Mən quşlamıram. O bu vətəndə olmasa, o bu vətəndə olmasa siz girərsiniz bura, çaparsınız buranı. Bax bu ölsün. Yəni xalqı düdərgin salarsınız. Siz osuz da o arzunuza nə o çatacaq, nə sən çatasın, nə də buradakı o bir dənə Paşinyanı oxşayan var. Adı nədir? Mən beləyəm, mən eləyəm. Yəni o burada ayaqla adı nə idi onun? Ya bayaq dedim adı. Mən də bilsən necə yadımdan çıxır. Onun adı nə idi o buradakı Paşinyanın var. Ayaqla. Bayaq dedim ya adını manaf. Onun adı nə idi? Ayda nə deyim? Onun adı yadımdan çıxır. Sevənlər yaman səyahətlər atır ha. Mən bəli, haqqı, bəli. Hamımız sevdiyi biz haqqın onu... yolunu tapmısan ha. Mən haqqın yolunu tapmamışam. Mən düzgünlüğün yolunu tapmışam. Düz adamam. Düzgün yolunu tapmışam. Haqqı deyəndə mən haqqına danışan adamam. Bax bu olsun mən haqqına danışan adamam. Ha, Qabil də belə çıxmaq istəyirsə mənlə canlı yayıma çıxıram Qabillə. Qabilin bütün səhvini üzünə vururam. Nəyi var? Bir dəqiqə. Nəyi var ha? Bir dəqiqə. Əkşi, bir dəqiqə görüm. Sən bura mənlə qoşulmusan, mənlə söhbət elə. Kimə sözüm var? Get zəng elə növrəsinə. Bax bayaqda sən bizim ağsaqqala söz atırdın. Gördün necə xətrinə dəydi? Sən burada mənlə ağsaqqalsan, məndə ağsaqqalımızı çox istəyirəm. Ay sən kimi çox istəyirsən, nəyə çox istəyirsən? Sən mənə ağsaqqalı şey eləyirsən. Mən də faktlarla deyirəm də. Mən də faktlarla deyirəm. Valla mən də həmişə faktla demişəm. Quran haqqı həmişə faktla demişəm. Yəni mən həmişə faktla demişəm. Yəni bax axırı bunun sonu yaxşı görsənmir mana Allah haqqı. Gələcəklər götürəcəklər. Özün bilirsən. Nə vaxt? Hər hərəmizi bir yandan götürəcəklər mana. Mən sənə söz deyirəm. Nə vaxt? Başı qarışıb mana Allah haqqı. Gəlib sizi